Bir daha izleyicilerimizi ve sözümüzü koşulan bloggerlerimizi salamlamak istedim. Teşekkür ederim yayma katıldığınız için. 21 May bugünkü aksiyanın neticelerini bir yerde müzakirə etmeye çalışacağız. Hem bloggerlerimizle hem de bize koşulacak izleyicilerimizle beraber. Salam deyirəm, teşekkür ederim katıldığınız için. Evvela mən istərdim bugünkü aksiya hesab edirsiniz mi ki baş tutdu, gözləntiləriniz nə idi və nələri müşahidə etdiniz? Buyurun, eşitirik sizə. Kim başlamaq istəyir? Mən başlayaram Sevinçxan. Buyurun. Sevinçxan, təşəkkür edirəm təşəbbüsünüzə görə, bizi dəvət etdiyinizə görə bu mitingdən öncə də sonra da bizim yanımızda olduğunuz üçün minnətdaram sizə. Dostlarım ve özümün adına Azərbaycan xalqını da salamlayıram. Dostlar, Osman Qızı televiziyası, YouTube kanalını bəyənin, paylaşın. İnşallah ki, bir Osman Qızı kanalı da telekanalını da Azərbaycanda açarıq. Dostlar, bu günləri həqiqətən də 21 May mitingi mən özüm baş tutmuş hesab edirəm. Çünki orada kifayət qədər adam var idi və kifayət qədər şəkillər də mənə atıblar. Yəni onu da efirdən verə bilərik, amma istəmirəm kimlərsə indidən verək. Amma çox adam var idi. Orada polisin yalnız vəhşiliyinə görə insanlar ora çoxsu getmədi. Bu günləri orada saxlanılan 3 uşaq və 22 qadınlı kişili insan var. Cəmisi 25 nəfər saxlanılıb və hamısı da, Azərbaycan xalqı bura diqqət edin, hamısı da buraxılıblar. Heç onların ifadəsi belə alınmayıb. Heç çoxsu polis necə deyərlər o adileniyalarına da getməyiblər. Yəni bunu bilməlisiniz. Siz haqqınızı tələb edirsiniz, haqlısınız. Ona görə də sizə heç kim heç nə deyə bilməz. Buradan Azərbaycan xalqına, partiya sədrlərinə, ictimai fəallara, nə bilim, vətəndaş cəmiyyəti fəallarına səslənirəm. Əziz həmvətənlər, əziz alimlərimiz, akademiklərimiz, İlham Əliyevi durdurmağın vaxtıdır. Bu insanı durdurmaq lazımdır. Artıq bu insan öz əndazəsindən çıxıb, artıq Azərbaycan xalqını, Azərbaycanın özünü, öz müstəmləkəsi sayır, öz nə bilim, öz torpağı sayır, özününkü sayır, sotstun istəyir ruslar. Bax, ondandır. Bu elə hiss edir. Bu sizin əvəzinizə qərarlar verir. Bu sizin vətənin torpaqlarını, birinci mallı mülkünü saxlayır. İndi də başlayıb torpaqlarınla oynayır. Bugün Azərbaycan sərhəddində, Azərbaycan-Ermənistan arasındakı sərhəddə baş verən olaylarda sizin balalarınız, bu xalqın balaları məhv olunacaq. Rəhmətə gedəcək, şəhid olacaq. Niyə edirsiniz bunu? Niyə çıxmırsınız? Niyə haqlarınızı istəmirsiniz? Niyə bu cür mitinglərdə, ey partiya sədrləri? Baxın, Azərbaycanda gülməyim gəlir. 65 dənə partiya sədri var. Hər ənizin yanınızda 3 nəfər olsa 150 nəfər edirsiniz. Niyə çıxıb İlham Əliyevə dur demirsiniz? Niyə demirsiniz ki, İlham Əliyev, sən Azərbaycan xalqının əleyhinə bu cür qərarları verə bilməzsən, istədiyin kimi Azərbaycanın ərazi bütövlüyündən, nə bilim, varından, dövlətinlə, mülkünlə istədiyin kimi oynaya bilmərsən, sən elə hər şey deyirsən ki, partiya sədrləri deyir ki, bu İlham Əliyev başçıdır, bunu bu İlham Əliyevin boynundadır, İlham Əliyev bilər, bunu o eləyib, hər şeyi İlham Əliyevin üstünə atırıb ki, yəni o dövlət başçısıdır, bunu atvet istəyiniz, yəni odur. Yəni elə deyil, atvestin İlham Əliyev deyil, bu vətən üçün hamımız, hamımız atvestinlik ki, biz öz vətənimizi qoruyaq. Qaldı ki, o polislərə, Sevinç xanım, mən həqiqətən də iyrəndim. Mən həqiqətən də nifrət elədim. Azərbaycan polisi özünə hörmət qoy, anana, atana hörmət qoy, valideyninə hörmət qoy, nə bilim, qonşuna, qohumuna hörmət qoy. Belə iş olmaz. İlham Əliyevin nə deyirlər, onu, alətinə çevrilmişsiniz. Bəs deyirəm, bu xalqdan bu cür nə davranmaq olmaz, bu xalqdan bu cür nə rəftar etmək olmaz. Sizin buna haqqınız yoxdur. Sizə bu əmri verənlər özləri mal mülk sahibi olmaq üçün sizlərə bu əmri verir. İlham Əliyev ölkədən milyardları uğurlamaq üçün məni məhv etməyini sənə əmr edir. Sən bunu etməməlisən Azərbaycan polisi. Sən elə bilirsən ki, sən bugün evə maaş apararsan. Azərbaycan polisi evinə maaş aparmır. Azərbaycan polisi evinə apardığı qazilərin, şəhidlərin qan pulları. Azərbaycan polisinin evinə apardığı pul
körpələrimizin, nə bilim, yaşlı ahıllarımızın səhiyyə pullarıdır, onların pensiyalarıdır. Siz utanırsınız mı? Siz gələcək və keçmiş, yox, evlənəcək, hər halda boşananların və gələcəkdə evlənənlərin, Azərbaycanın, ümumi Azərbaycanın ahını, nifini aparıb balalarınıza yedizdirirsiniz. Utanmırsınız mı? Şərəfiniz yoxdur mu? Qeyrətiniz yoxdur mu? Alıb bunu Allah götürsə də, vallah bunu təbiət bir gün götürməyəcək, bunu qaytaracaq, bunun cəzasını çəkəcəksiniz. Sizin bu əxlaqsızlığınıza görə, İlham Əliyevin əlində alət olduğunuza görə, xalqımızla bu cürlə davrandığınıza görə Allah sizin cəzanızı verməsə də bu təbiət onu verəcək. Bunu yadınızda saxlayın. Bu, ora çıxan vətəndaşlar nə istəyir? Cəmaat balasınla çıxıb ki, İlham Əliyev, bunları sənə verirəm, al apar, bax, baxa bilmirəm. Nə deyir ki? Nə istəyir ki? İlham Əliyevin oğluna ərə getmək istəmir, qızını almaq istəmir, evinin mülkünü əlindən alıb almaq istəmir, oğurlamaq. Nə eləmək istəyir? O cəmaat deyir, acam, səhiyyəsizəm. Bu qazi deyir, məliyir ki, pulsuzam, malicə ala bilmirəm. 200 manat maaş verir, 700 manat malicəm var ayda. Bu, bunu istəyir də. Bunu niyə eləyirsiniz? Bu milləti niyə qırırsınız? Bu milləti niyə belə güdaza verirsiniz İlham Əliyevə görə? İlham Əliyev sizdən ötürü kimdir? Allahdır, Peyğəmbərdir, kimdir? Deyin, biz də bilək Azərbaycan polisi. Bu qədər olmaz. Mən sizi təqdir etmək istəmirəm. Amma anlayıram, siz pul qazanırsınız. O pul döy dedim. O irindi, qandı, ah nifti Azərbaycan xalqın. Hansı kaparı balanıza yedizdirirsiniz. Onların burnundan gələcək. Mən istəmirəm ki, sizin balalarınıza nəsə olsun. Amma gələcək, bunu haqq götürməz, bunu təbiət götürməz, belə şey olmaz. Mən sizə təşəkkür edirəm, Sevinç xanım. Söz verdiyiniz üçün öbürsü qardaşlarımızla danışsın. Buyurun. Təşəkkür edirəm. Buyurun. Təşəkkür edirəm, Sevinç xanım. Deməli, mənim çox qısa bəzi iradlarım var. İradlarım nə ilə bağlıdır? Bugünkü mitinglə bağlı. Bəzi jurnalistlər orada sanki özləri qəsdən polisə yem verirmiş kimi hərəkətlər edirdi. Sanki insanlar orada özü deyir ki, mən müsahibə vermək istəmirəm, gətirir mikrofonu zorla həmin vətəndaşın ağzına soxur ki, deyir, mənə müsahibə ver. Yəni, sözsüz ki, bu olduğu təqdirdə də polis gəlir həmin vətəndaşı dərhal aradan götürürdü. Buna iradım oldu. Yəni, əvvəlcədən deyilmişdi ki, müəyyən bir toplama məntəqəsi olacaq, müəyyən bir sayımız yığışacaq bir yerə, ondan sonra biz jurnalistlərə müsahibə verirsiniz. Jurnalistlər yenə bugün elədiklərini elədilər. İkinci bir iradım, orada vətəndaşlar əslində çox idi, biz çox gəlmişdik ora. Sadəcə orada bəzi insanlar var idi, hansı ki, kənarlarda durub, əlim belə bu vəziyyətdə qoyub durub oturmuşdular. Yəni, sanki nəyisə gözləyirlər. Yəni, bununla bağlı məsələn şey idi, bəzi məsələlərdə problem yarardı. Polisləri görürsünüz ki, indi sözü gəlinən polisləri, Azərbaycan polisi. Mən indi öz efirimdə sizi yaxşı sənə belə çıxmasın, yağladım. Mən ümid edirəm ki, mənim o videolarıma baxın və o videolardan sonra yəqin ki, işləmək, işinizlə bağlı son vermək qərarınıza gələrsiniz. Çünki, baxın, indi burada nə indi mən mədəni şəkildə deyirəm, Azərbaycan polisi, baxın. Orada əlil bir insan gəlib, ayağı olmayan bir insan gəlib, çonmaqla zaddan gəlib orada. Sən onu düşünməliyindir ki, o sənin atandır. Sənin evdə atan yoxdur mu? Sən ona bax, elə eləyirsən. Orada bir körpə bala gəlib, onu ola 3 ya 4 yaşı ola. Sən Azərbaycan polisi buna qədər hər şey eləmişdi. Bunu da elədilər ki, Azərbaycan polisi uşaqları da həbs elədilər. Eşq olsun. Vilayət Eyvazov, təbrik edirəm səni. Bu şücayətinlə bağlı sənə təbrik edirəm, Vilayət Eyvazov. Azərbaycan polisi, mən başa düşmürəm. Sizi ana mı dünyaya gətirib? Azərbaycanlı anası mı dünyaya gətirib? Yoxsa dörd ayaqlı hansısa bir heyvan mı dünyaya gətirib? Mən bunu anlaya bilmirəm. Çünki evində əgər anası varsa və anasına hörmət eləyən, nə olsun ki polissən? Sən ən azından insansan sən, insan. Formanı geyinmək, o demək deyir ki, mən hər şey eləyə bilərəm, mənim əlimdə bütün güc var. Sən ən azından o analara qarşı elədiyin o hərəkətdən evindəki o ananı düşünməlisən. Evində, baxın, o qadınları, baxın, körpə balasından bir yerdə soxdunuz, maşını apardınız. O anda sən evindəki o həyat yoldaşı dediyin o arvadı düşünməliydin. Və düşünməliydin ki, sən bu elədiyin hərəkətdən onları söhüş ateşinə tutursan, söhüdürürsən, onlar ən azından o insanların günahını alırsınız. Azərbaycan polisi, siz aldığınız hər ay maaş alırsınız, kartınızdan pulu çıxardanda ən azından o pulu gətirin, qoyun papağınızı da qoyun qabağınıza, o pulu da qoyun qabağınıza fikirləşin.
Nə vaxta kimi siz haram fikri ilə övlad böyüdəcəksiniz, hə? Bu o mitingə gələn valideynin uşağı sizin evinizdəki uşaq uşaqdır da. O mitingə gələn uşaq nə istəyir o? Hə? Sənin ola bilər sən ayda 800 min manat maaş alırsan. Uşağın hansısa yaxşı bağçada və ya hansısa təhsil ocağında təhsil alır. Amma ora gələn o körpənin tələbi var, o körpənin problemi var. Oraya çıxan insanlar öz kefindən çıxmamışlar. Azərbaycan polisi, mən buradan sizə ağır sözlər deyərdim, amma heyf ki, mən bunu deyə bilmirəm. Mən onu öz efirimdə demişəm. Siz evdə bilmirəm, ananız varmı, atanız varmı? Və yaxud da bu cür görüntülərdən sonra sizi evinizdə gözləyən analar, mən başa düşmürəm, sizə bir, ən azından bir irah bildirmirlərmi ki, ay oğul, bugün o neydi? Mənim yaşında xəstə bir qadını sən o neydi tutub ayağından? Ananız evdə sizə bu sözü demirmi? Ay oğul, xəstə mənim yaşında, anan yaşında bir qadını zorla soğursan maşına. Axı sən mənim oğlumsan. Əgər sizin analarınız, atalarınız bu sözləri sizə demirsə, bu iradları sizə bildirmirsə, deməli sizin də elə ananız da, atanız da elə sizin kimi daha. Sizin elə, yəni... Nə əkərsən, onu da biçərsən. Deməli, sizin də valideynləriniz bu vəziyyətdədir. Ora çıxan insanlara baxın, hamısı. Orada bir görüntü mənim qabama çıxdı. Orada yenə də bir gənc ana və yanında uşaq. Ana qorxur. Ana qorxur ki, mən bilirəm, bu qadının problemi var. Problemi səsləndirmək istəyir. Amma qorxur polisdən. Dünyanın bir çox yerlərində, Amerika da belə, görürsünüz. Polislərdən fəxr edirlər. Deyirlər, polislər məni qoruyur. Amerika vətəndaşı, İsveçrə vətəndaşı deyir ki, məni polisim qoruyur. Polisim məni qoruyur, fəxr edir polisindən. Amma bugün Azərbaycan vətəndaşı öz polisindən nifrət edir və qorxur polisdən. Qorxur ki, deyir, mən deyir, səsimi çıxara bilmirəm. Azərbaycan polisi, sizdə şərəf, ləyaqət varmı ümumiyyətlə? Sizdə şərəf, namus, qeyrət varmı? Yoxdur, mən belə başa düşürəm ki, yoxdur sizdə şərəf. Əgər bugün, buna baxın, körpə uşağı necə maşına tutub aparırlar? O sənin düşməninmi? Hə? Düşməndim o sənə, hə? Düşmən deyil, Azərbaycan polisi. Mən bu zamana qədər deyirdim, nəsə bir balaca bir, belə deyim də, müəyyən bir şey qoyurdum, sələf qoyurdum. Amma indi açıq şəkildə deyirəm, açıq şəkildə. Erməni polisi sizdən 1000 dəfə qeyrətdi, Azərbaycan polisi. Erməni polisi sizdən 1000 dəfə qeyrətdi, 1000 dəfə namus. Və buna görə də məni kim tənqid açıdan tutur, mənim vecimə də döyür. Bu görüntülər, buna qədər olan görüntülər və bu görüntülərdə daxil olmaqla Azərbaycan polisi, siz dünyanın ən şərəfsiz polislərisiniz. Və bu söhüşləri, bu təhqirləri, bu nə bilim nələri özünüz öz hərəkətlərinizlə qazanırsınız. Mən bunu tək demirəm. Bunu yəqin ki, mənim bu sözümə təsdiqləyənlər də var, mənim bu sözümə qüvvət verənlər də var. Siz Azərbaycan xalqının düşmənlərisiniz. Xarici, yenə deyirəm, xaricdə insanlar... Avropalı öz polisinə fəxr elədiyi halda Azərbaycan xalqı sizdən nifrət edir. Və ömür boyu, ömürlərinin sonuna qədər sizə namussuz gözündən baxacaqlar. Nə bilim, nə gözündən baxacaqlar. Azərbaycan polisinin heç vaxt hörməti olmayacaq. 708 manat qarşılığında siz bu hakimiyyəti qoruyursunuz. Amma başa düşmürsünüz ki, bugün siz 700 manat, 800 manat qabağında öz, nə bilim, hər şeyinizi söydürürsünüz və qarqış yağdırırsınız özünüzə. Ayıb olsun. Nəysə, buyurun, davam edin, mən... Təşəkkür edirəm sizə. Herhalda Azərbaycan polisi dövlət tərəfindən ondan ötürü maliyyələşdirilir ki, vətəndaşını qorusun, mühafizə etsin, təhlükəyə, terora qarşı özü terrorçu qismində iştirak etməsin və verilən qeyri-qanuni tapşırıqları da icra etməməlidir. Eşdirik sizi, bəli, bugün təsvir olsun ki, biz növbəti dəfə polis özbaşınalığı və zorakılığının şahidi olduq. Əlbəttə ki, burada günahkar yalnız görüntüdə gördüyümüz polis sabitləri, əməkdaşları deyildir, həm də onlara bu tapşırıqları, bu sərəncamları verənlərdir. Buyurun. Əsəminiz xanım, demək ki, Manas cəzada səsləndi ki, polislərdə şərəf ləyaqət. Mən demək istəyirəm ki, iki eşyəyin rayonda satıb gəlib polisə düzənlər nə şərəf olacaq, nə ləyaqəti olacaq, nə də onların atasında mərifət qanacaq. İlk öncə onu bildirmək istəyirəm ki, polislərin maaşı, səhv etməmsə, Azərbaycanda da, Fransada olduğu kimi, Amerikada olduğu kimi vergilərdən maliyyələşir. Əgərlərin, bu günlərin bu insanlar bizim vergilərimizdən maliyyələşirsə, Azərbaycandan
insanların markette ödediği pullardan bunlar maliyeleşirse, niye görə bunlar Azərbaycan xalqına karşı bu forma divan tutmalıdır? Niye görə Azərbaycan xalqının körpəsini, uşağını, nə bilim, qocasını, əlini, qadınına karşı bu cünə ləyaqət hərəkət etməlidirlər? Niye axı? Vidayət Eyvazov, sən bunun üçün yetişdirirsən o bölündəki o qoçu dəstəni? Baxırsınız polislərə, onlara mən maşallah deməyəcəm. Onların boyu, buxun, hər şey var ağıldan başqa. Hər şey var. Təbii ki, mən də öz efirimdə deyiləm, Sevinci xanımın efirindəyim. İstəmirəm ki, burada hər hansısa bir etikadan kənara bir nəsə sözü istifadə edim onlara. Sadəcə olaraq demək istəyirəm ki, insanda şərəf yaxşı şeydir. İnsanda mənlik yaxşı şeydir olan insanlarda. Amma siz hamısını itirmişsiniz. Siz hər birini o tuşlar demişsən kayb etmişsiniz. O vəzifəyə gələndə. Bir insan ki, sıra düzlüşündə gəlib öz anasını söydürməyə razı olar. O insanlardan nə gözləmiyorlar? Məsələn, biz bilirik ki, illərlə də bilirik ki, polislər istər rayonlarda, istər şəhər yerlərində, istər qəsəbələrdə, harada olur olsun, polis dairəsində səhər-səhər sıra düzüşündə, saat 8-də, 9-da, bunlarda sıra düzüşü olanda rəis bunları söyür, bunları növbəti iş gününə hazırlayır. Onların üzündə olan o abrı, həyanı o söyüşlərlə məhv edir. Azərbaycan polisi bu günlərim pulun ver, söy deməkdir. Baxın, qadını hansı formada maşının içərisində basıb aparırlar? Orada əlil var idi, o əlinin, Sevinç xanım, bəlkə də sizdə videosu yoxdur. Demək, kişinin bir ayağı yox idi, onu asası ilə döyə-döyə maşına basıb aparırlar. Bu durumu Qarabağ qazisinə, ümumiyyətlə Qarabağ qazisi olmasın, niyə ayağını itirmiş bir əllə qarşı hörmətimiz? Bu durumu bizim milli mentalitetimiz deyirdiniz, müharibədən sonra hər şey fərqli olacaq. Bəli, hər şey fərqli oldu müharibədən sonra. Artıq siz qadınlar da döyürsünüz, artıq siz uşaqları da tutursunuz, artıq siz körpələrə belə işgəncə verirsiniz. Bu artıq Azərbaycanda normallaşmağa doğru gedir. Müzəffər ordunun Ali Başkomandanı daha fərqli işlər görəcək. Bəli, görürük biz, artıq insanların ailəsinə qarşı təcavüzlər olunur. Müzəffər axı Ali Başkomandandır o, onun daha doğrusu Ali Boş Komandandır o. İlham Əliyev bunları görmürmü? Təbii ki, görür. Necə olur ki, yapın o 700 min üzvü olan o ünsür yığını olan yapçılar bizim buradan sözlərimiz çıxarda bilir. Orxan Ağayevinə bir masallı icra hakimi Məhəmməd filan bəs məkan bunları görə bilir, amma biz bu günlərin burada səsləndirdiyimiz, biz bu günlərin burada təqdim etdiyimiz heç birin videonu görmürlər. Niyə? Səbəbi nədir? Çünki kordurlar, çünki görmək istəmirlər. Onları yalnız və yalnız görmək istədiyi şeylər maraqlıdır. Onlara artıq xalqın problemi, hər hansısa bir insanlara qarşı verilən işgəncə filan bəs məkan yap üçün bu maraqlı deyil. Yap üçün maraqlı olur ki, insanların qanı içsin. İnsanların qanını zəli kimi soğursun. Onların cibində olan 5 manat, 3 manat pulu onların cibindən məcburən zorla dartıb çıxarsın. Və bu günlərim artıq olur. Bu gün deyirlər 10 milyon Azərbaycanlı var. Vallahi 10 milyon Azərbaycanlı qalmayıb artıq. 3-4 milyon Rusiyanın bazarlarında hər gün demək olar ki, birinin ölümü xəbər gəlir. Yarısı Avropada qasqın qapılarında can verməkdədir. Digərləri qitənin o yüzündə sadəcə öz həyatlarına baxırlar. Vəziyyət kritikdir. Azərbaycanın içərisində qalıb 2-3 milyon insan, onların %99% əziyyət çəkir, 1% İlham Əliyev və onun ətrafı polislər, filanlar, bəs məkanlar hamısı özləri üçün xudmanı yaşayırlar. Azərbaycan polisi, sən 800 manat ala bilərsən, sən 700 manat ala bilərsən, əgər onu ala bilirsənsə, onu bilginən ki, o pul heç bir şeydir. Sabahların bu hakimiyyət dəyişsək, inanmacından, bax Hüsnü Mübarəyin dönəminə bax, Qəddafin bax, Qəddafi nələr yox idi, Qəddafin İlham gəzəndə 20 nəfərlə 30 nəfərlə gəzir. Qəddafi gəzəndə minlərlə insanla gəzirdi. Onun sekurtləri var idi bölündə. Axırda nə oldu? Kanalizasiyanın deşiyindən çıxartdılar bu adamı. Biz Allahınıza şükür, siz nə bilirsiniz bu polislər Allahınıza şükür edəcəksiniz. İlham Əliyev kanalizasiyanın deşiyindən yox, hər hansısa bir nə bilim yerin altında komadan mı buradan çıxanda ki, ay Allah, sənə şükür olsun ki, ən azından İlham Əliyev bu deşikdən çıxarda bildilər. Qəddafi kimi heç ona kanalizasiyanın deşiyindən çıxmaq belə nəsib olmayacaq. Bunu siz qulağınıza açın, eşitin. İlham Əliyev qaçmaq istəyəndə samolyotunda yalnız və yalnız 2-3 nəfərə yer olacaq. Öz ailəsinə. Bitdi. Nə Vilayət Eyvazov aparmayacaq Dalican, nə Əlin Ağayev aparmayacaq, nə də başqalarını. Yalnız və yalnız öz ailəsinə apara bilər. Əgər o da aparsa öz ailəsini. O da inanmaq olmaz. O çünki İlhamda nə o şərəf var, nə namus var ki, öz ailəsini götürsün qarşısını. Diktatordur bu insan. Öz eminəcək samolyotuna qaçacaq. Çox güman ki, onu da yolda indi Azərbaycanlılar tutarlar. Amma siz polislər, ailələrinizlə bərabər
Azərbaycanın daxilində qalacaqsınız. Bax, mən sizə buradan garanti verirəm ki, sizin ailənizə heç bir şey olmayacaq. Amma sizin hər birinizin burnundan bax bu törətdiyiniz cinayətlər gətiriləcək. Mən sizə söz verirəm ki, sizin analarınıza qarşı bu cür işgəncə olmayacaq. Bax, burada oturan bütün bloggerlər söz verir ki, sizin analarınız bu cür bu format təhqir olmayacaq. Nə olacaqsa sizin özünüz olacaq. Nə olacaqsa sizin kimi şərəfsizlərə, alçaqlara, namuslara olacaq. Sizə mən polis deməyə belə utanıram. Siz hansı anadan doğulmuşsunuz? Siz hansı insandan, necə deyim, peydahlanmışsınız? Bu mənim üçün sual altında qalır. Sizi kim doğub, sizi kim böyüdüb, sizə nə veriblər bu süt yerinə, zəhər mi veriblər, öd mü veriblər, çor mu veriblər ki, siz bu milləti qanlı formada içirsiniz? Siz bu millətə qarşı bu qədərinə aşağılanmış gözlə baxırsınız. Başa düşürəm, bu xalq sizdən deyil. Sizə deyirlər ki, siz göy erməlisiniz, siz nə erməni deyirsiniz? Siz nə fransız deyirsiniz, siz nə alman deyirsiniz, siz bu dünyalı deyilsiniz. Siz tam başqa bir dünyanın cəhənnəmdən gəlmiş insanlarsınız. Lənətlənmiş insanlarsınız ki, bu günlərim o forma nəyinizə geyinirsiniz. Əgərlərim şərəfiniz varsa, şəxsiyyətiniz varsa, namusunuz varsa tüpürün o formaya. İnandırım ki, sizə tüpürsəniz, xalqın yanına keçsəniz, cəhənnəməsiz xalqın yanına keçməyin. Gedin oturun xarabanızda, ananızın, atanızın yanına deyin ki, mən sizi artıq söydürmək istəmirəm. Azərbaycan polisiyə səslənirəm. Sən bu cəmaat döyməklə gedib, nə bilim, öz övladına paltar alanda, öz xanımına paltar alanda düşünmürsən mi ki, bu aldığın paltara qazandığın pullar hamısı söyüşlə gəlib. Necə sən qadınına paltar geyindirə bilərsən o pulla? Necə sən körpənə bu günləm yemək yedizdirə bilərsən? Necə sən körpənə o pulla su içizdirə bilərsən? Axı o xalqın dərdidir, problemidir, xalqın üsyanıdır. Zəhər olsun sənin ailənin üçün Azərbaycan polisi bu günlərim. Azərbaycan xalqını döyüb qazandığın pullar. Zəhər olsun ailənə də, körpənə də, həyat yoldaşının hamınıza. Hamınızın burnundan gec-tez gələcək. Azərbaycan polisinin xanımına səslənirəm. Azərbaycan polisinin anasına səslənirəm. Nə qədər ki vicdanınız var, nə qədər ki bir damla da olsun qeyrətiniz varsa, övladlarınızı bu yoldan çəkindirin. Vilayət Eyvazova səslənirəm. Vilayət Eyvazov, səndə nə vicdan yoxdur, nə qeyrət yoxdur, nə namus yoxdur. Əgərlərim olsaydı, sən bu günlərin bu addım atmazdın. Əgərlərim olsaydı, sən Azərbaycan polis, Azərbaycan o dırnaqarası polislərinə, öz böyründə yığdığın çaqqal sürüsünə göstəriş verməzdin ki, insanlara qarşı bu qədərinə qəddar olun. Çünki biz keçən mitingdə polisi gördük və bu mitingdə də, bu mitingdə insanlara qarşı daha agresiv, bu mitingdə insanlara qarşı daha nifrət dolu hərəkətlər edirdilər. Uşaqlarını, uşaq onun üzünü sığarlar, deyir ki, əmi, anam qaldı orada. Elə bir ki, vicdan yoxdur da bu insanda, elə bir ki, bu namus, heç bir şey də yox, zaten yoxdur. Semiz xanım, davam etsin dostlarımız, mən də növbət dəqiqlər davam edəcəm. Təşəkkür edirəm sizə, açığı, həqiqətən də o polis uşaq görüntüləri mən düşünürəm ki, hələ uzun müddət yaddaşlardan silinməyəcək. Oradan da biz dünyanın hər yerində etirazlar görürük, amma uşağın anadan bu cür qopadılması, onun da maşına oturulub aparılması nəyə görə? Yəni nədir o uşağın, nədir o ananın orada günahı? O hansı bir terror işlədib, kimi partladıb, haranı bombalayıb, hansı cinayətin əməlini törədib də məlum deyildir və bu cür öz vətən, öz balasına qarşı, yəni faktiki olaraq oraya gələn anaların tələblərini biz eşidirdik, dediklərinə qulaq asırdıq. Uşaq pulu istəyən bir ananın sən başına bu oyunu açırsan, terrorçu kimi onun balasını əlindən alarsa və həqiqətən də Məhəmməd bəy sizin də dediyiniz kimi o görüntülər çox təsir edicidir ki, polisin başını sığallayır o uşaq ki, anam orada qaldı. Yəni bunu edən, biz bugün bütün bunları polis haqqında danışırıq, amma bunu edən İlham Əliyevdir, Mehriban Əliyevadır, mən sizə şəfqət, mərhəmət vəd edirəm, bizim hökumətimiz mərhəmət deməkdir deyən Mehriban Əliyevanın etdiyidir. Bugün bunu törədənlər əslində polis olsa da, polis, bəli, mən də hesab edirəm ki, ictimai qınaq lazımdır və bu polis nümayəndələrini tanıyanlar, onların sevgililəri, həyat yoldaş, uşaqları, məktəbdə oxuyanlar və s. Bəli, bu ictimai qınaq olma, utandırmaq lazımdır ki, sən bunu etməməlisin, sənə bu tapşırıq sərəncam komanda veriləndə də onu icra etməkdən imtina etməlisin, öz vətəndaşı əl qaldırmamalısa, amma yenə də əsas hədəf biz görməliyik ki, bunun arxasında, polisin dəyənin arxasında dayanan kimdir və bu dayanan isə Əliyevlər
şəxslərdir. İlham Əliyevdir, Mehriban Əliyevadır və onların sülaləsidir. Azərbaycan hakimiyyəti məhz öz sülalə rejimini davam elətdirməkdən ötürü və bu cür davam elətdirməkdir. Biz bugün 21 may aksiyasının nəticələrindən bir də bundan ibarət. O bütün dünyaya nümayiş etdirmiş oldu ki, bu diktator, avtoritar rejim əslində hakimiyyətdə hansı minvalla qalmaqdadır. Və İlham Əliyev deyəndə ki, qoy adamlar öz şikayətlərini bildirsinlər, buyurun. Bu adamlar bugün küçəyə çıxıb ki, öz şikayətlərini bildirsinlər. Onların əlində silah yoxdur, molotov kokteyli yoxdur. O araya gələn ana öz balalarını da yanına alıb gəlib, öz sözünü deməkdən ötürü. O xanımın orada öz sözünü deməsi ilə İlham Əliyev, sizin hakimiyyətiniz çökmür, dağılmır, dünya dağılmır. Nəyə görə siz bir ananın öz tələbini səsləndirməyinə bu qədər qorxuya düşürsünüz, bu qədər əzazil və qəddarlıq nümayiş etdirməkdəsiniz? Ona görə də bugün biz növbəti dəfə bu avtoritar rejimin sifətini, simasını, təbiətini görmüş olduq. Təşəkkür edirəm. Buyurun, eşidirik sizi. Buyurun, Orxan bəy. Təşəkkür edirəm Sevinç xanım, minnətdaram öncədən sizə və blogerlərə, izləyicilərə var olasınız ki, dəvət elədiniz. Günləri miting həqiqətən də baş tutdu, çünki 3 az yaşlı uşaq və 22 nəfərin həbs olunması həqiqətən də bu belə götürsək ciddi bir şeydir. Çünki Azərbaycan hakimiyyəti əvvəllər də demişdi ki, mitingə gələn insanlardan qorxur. Çünki Azərbaycan psixologiyası var ki, əgər 10 nəfər varsa, 20 nəfər bir yerdədirsə, sən də get qoşul. Yəni bu qoşulmalar gəlib 100 minlərə çata bilər, milyonlara çata bilər. Təbii, biz blogeri bir çağırdıq, indi ora 100 nəfər gəldi, 200 nəfər gəldi. Allah hamısından razı olsun, kim ki əziyyət çəkib gəlib ora. Günləri biz bütün dünyaya sübut elədik ki, İlham Əliyev polisin gücündə ayaq üstə dayanır və polisin dubinkası hesabına bünləri hakimiyyətdədir. İlham Əliyev Azərbaycanda deməli insan haqlarını qəti şəkildə hamısını pozub, bütün kriteriyaları keçib. İlham Əliyev deməli insanlara ağzını açmağa belə macal vermir. Niyə vermir? Çünki qorxur. Niyə qorxur? Çünki o qədər bu sərvətləri oğurlayıb, o qədər bu sərvətləri yiyib ki, təbii ki, qorxur ki, xalq onu tapdalayacaq. Bəli, tapdalayacaq xalq. Gəlin, belə deyək də, açıq danışaq. Xalq bunu tapdalamalıdır. Və necə olur, bu xalqın evladını tapdalaya bilir, bu xalqın haqqına girə bilir, xalqın pulunu oğurlaya bilir, öz qızları gedib Panama adalarında, Rubrovkada, nə bilim, Amerikada, Avropada özlərinə mülk, restoran ala bilirlər. Bəs bu azərbaycanlılar büyümləri gəlib meydanda 3 balası ilə ki, əkşi, mən acından ölürəm, mən balalarımı yedizdirə bilmirəm. Polis, özdə polisdir, yəni, polis yox, onlar itlərdir, daş it onlardan yaxşıdır, onlar donuzdur. Mən onları belə adlandıram, donuz, it vəfalı heyvandır. Çünki bu Azərbaycan donuzu öz xalqına hörmət eləmir, ancaq diktaturanın həyatda qalmasına xidmət edir. Bugünləri gördüyümüz bu səhnələr həqiqətən də ürək ağrıdıcıdır. Bu xanım Azərbaycan qadınıdır. Eşq olsun. Çünki gəlib öz haqqını tələb eləməyə. Baxın, özünə polis deyən şəxs, özünə kişi deyən şəxs, 1, 2, 3, 4, 5, 6 polis qadına hücum eləyir. Bu nə deməkdir? Siz nə, terörist tutmuşsunuz? İnsan gəlib haqqını tələb eləməyir. Siz bünləri onu göstərirsiniz ki, dünyaya, siz həqiqətən də diktaturanın qulluqçularısınız, bəli. Və bu qulluqçular vaxt gələcək, bunların əyinlərinə Azərbaycan xalqı o polis formasını çıxardıb, bunları yubqa giyindirəcək. Və bunlar Tarqovu da gəzəcəkləm o yubqa ilə. Niyə? Niyə deyiləməsinlər? Valla, bunlara o lazımdır. Niyə? Çünki bunlar analarımıza, bacılarımıza, bax, yaşlı qadına baxın. Görün, hansı təcavüzləri törədirlər. Yaşlı kişilərə, yaşlı insanlara görün, hansı təcavüzü törədirlər. Sən necə kişi ola bilərsən? Sən evində atan, anan yoxdurmu? Sənə kim tərbiyə verib? Hər şeyi qoyaq qırağa, o vəzifəyi də qoyaq qırağa, polisliyi də qoyaq qırağa. Birinci insanı, şəxsi keyfiyyətləri önəmlidir. Amma sən insan kimi insan deyilsən axı. Sən adamın üstünə elə gəlirsən ki, elə bir adam haransa partladı.
Sən insan kimi yaxınlaşmırsan, insan kimi başa salmırsan sən vətəndaşı. Birincisi, azad toplaşma azadlığı hər bir Azərbaycanlının haqqıdır. Sən gəlib ona nə başa salacaqsan? Sənin bir dənə amalın var ki, bəli, gələn kimi qollarından gir at maşına. Ha, at, get sonra da haradasa onları bırak, hansısa polis bölməsinin qabağında bırak. Amma həmən mən, deməli, yerdən uzaqlaşdır. Və mən qırağda dayanıb seyr eləyən insanları başa düşmürəm. Çünki ona görə başa düşmürəm. Bir daha sən gəlmirsən də bura kimi. Düzdürmü? Sən daha 28-dəsən, molun qabağındasan. Daha o qadınları aparırlar, o yaşlı anaları aparırlar. Sən niyə gedmirsən? Sən niyə çıxmırsan ortaya? Qoy səni də aparsın. Gələb aparıb nə deyəcək sənə? Nə deyəcək sənə? Niyə gəlmirsən? Akşi, acından ölürəm. İş yoxdur. Balam evdə acdır. Uşaq pulunu bərpa elə. Sosial yardımları verin. Niyə gəlim? Necə olur ki, siz yiyə bilirsiniz, biz yiyə bilmirik. Sizin ağzınız var, İlham Əliyevin ağzı var, Mehribanın ağzı var, onun kızlarının, nəvələrinin ağzı var, mənim ağzım yoxdur, yoxsa mənim balalarımın ağzı yoxdur. Mən balım kimdən əski yaşamalıdır ki bu həyatda. Hər bir valideyn belə düşünür də. Mən sən fikirləşirəm. Hər bir valideyn balası onun üçün əzizdir. Və hər bir valideyn deyir ki, mənim balam yaxşı yaşamalıdır. Vəcəb deyir ki, düz də fikirləşir. Gəlib xalqdan uğurlamır ki. Gəlib kimisə cibinə girmir ki, balasını dolandırmır ki. Deyir ki, sən gəl bura. Mənə bax ki, nədir? Sən hökmət qoymuşsan adı bu. Bəs bu necə hökmətdir ki, mənim uşaqlarıma baxmır? Amma 18 yaşına çatanda gəlir mənim balamın qulağından tutur, tez aparır hərbi xidmətə, müharibəyə. Orada onu şəhid eləyir, qazi eləyir. Heç İlham Məliyev gəlib həmən o şəhidin tabutunun altına da girmir. Gəlib o şəhidin Mehriban Əliyeva. Gedib et qəbrini ziyarət eləmir. Gör, bunlar nə qədər azğınlaşıblar. Bunlar sizə nə qədər aşağı səviyyədə baxırlar. Birincisi, mən belə başa düşürəm. Heç kim mənim sözümü yəni, yozmasın. Birinci, insan gəri özünə hörmət eləməlidir. Biz xalq kimi özümüzə hörmət eləməliyik. Biz xalq kimi özümüzə hörmət eləməliyik. Mən belə başa düşürəm. Yəni, əgər sən istəyirsən ki, sənin balan yaxşı yaşasın, sənin balan deməli, demokratik Azərbaycanda yaşasın, qanunlar haqq olan demokratik Azərbaycan istəyirsənsə, az Azərbaycan istəmirsənsə, yaltaq Azərbaycan istəmirsənsə, bütpərəs Azərbaycan istəmirsənsə, sən ayağa durmalısan. Sənin bir çıxışın var. Ayağa dur, Azərbaycan. Ya məhv ol, ya da azad ol. Bunun sənin iki dənə şansın var. Onsuz da sən yaşaya-yaşaya məhv edəcək. Bax, bu kişi indi Sevinç xanım ekranlara verir. Aqsaqqal gəlib hal-hazırda mitingə. Heç ki, heç nə. Adam hələ ağzını açmayıb, danışmır adam hələ. Tutun polis aparır. Polisi sual edəmək lazım. Nə aparırsan? Kim sənə bu hüququ verir? Azərbaycan vətəndaşıdır da. Onun orada sərbəst toplaşmaq azadlığından istifadə edib gəlib meydana. Əziz Azərbaycanlı, bu gördüyünüz kadrlar, sizi, kimsə indi bizi izləyir hal-hazırda, ola bilər ona kimsə şov kimi, kimsə elə beləncə baxa bilir. Valla bu Azərbaycan xalqını hamısının qapısı döyüləcək, necə ki döyülür. Hamınızın başına bu müsibətlər gətiriləcək. Heç kim oturub orada monitor arxasında kişi kimi danışmasın ki, gəlin Azərbaycandan danışın da, hələ belə də danışırlar. Biz Avropada artıq müəyyən qədər özümüzü tanıtdırmışıq və müəyyən qədər Avropada bilir ki, biz nə ilə məşğuluq, Məhəmməd Mirzəlini gəlib orada gülləliyirlər, bıçaqlayırlar, Orxan Ağayevi burada döyürlər, Qabili orada döyürlər. Yəni, hakimiyyət narahatdır ki, döyür də, ya öldürür də, hakimiyyətə narahat edirik də biz. Biz elə beləcə boş-boş danışsaydıq, ora bilirlər bir nəfər də çıxmazdı. Sağ olsun oraya gələn insanlar. Niyə? Çünki həkşi azad olmaq istəyirlər. İstəmirlər bu rejimi. Bu onun göstəricisi deyil və mən partiyalara, qeyrətli partiyalarımıza, qeyrətli sədirlərimizə səslənirəm. Sizdən çox xahiş edirəm. Gəlin əlinizi bu daşın altına qoyun. Ölkəmizi həqiqətən də bu biyabırçılıqdan azad eləyək. Axı, Azərbaycan körpələri sabah bizim gələcəyimizdir. Onlar sabah böyüyüb, nə görəcəklər, onlar nə töhfə verəcəklər vətənə.
Bunlar İlham Əliyevin apardığı oyunlar. Ancaq oyun üstündə qurulub. Ancaq bu ölkənin sərvətinin başqa bir yerə daşınmasının üstündə qurulub. Ayının bir oyunu var, o da bir armudun üstündədir. Bugünlər hər bir Azərbaycanlı, gəl Kərəm Əlidir. Sənə gəl, bu diktaturadan canını qutarmaq istəyirsənsə qutar. Qutarmaq istəmirsənsə, deməli sən buna məhkumsan. Deməli sən bunu yeməlisən. Bəsdir. Bəsdirin çox xahiş edirəm. Ya bir olaq, ya məhv olaq. Təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm. Buyurun. Buyur Mehmet buyur devam edin. Demir Sevinç Hanım, ben Avrupa Parlamentinde olan birinci deputatı artık o kadının videosu hakkında malumat vermişim. Daha doğrusu ona e-mail vasitesinden malumatlandırmışım. En ahırın zafı Avrupa Parlamentinden bir deputatla biz oturduk sohbet ettik. Bir hafta bundan önceydi Azerbaycan'da baş veren bu hadiselerden danışırdık. Hakikaten de artık Avrupa Parlamentinde ister Avrupa Asambleyasında fərq yoxdur. Artıq insanlar, parlamentolar ayılıblar, gerçəkliyi görürlər. Bilmirəm, indi o biz blogerlərin çıxışlarından sonra mı olub, sizin baskılarınızdan, sizin Amerika Departamentinə, nə bilim, yazdığınız yazılardan sonra olub, amma nəsə bir şey olub. Artıq Avropa belə Azərbaycan hakimiyyətinin necə qəddar, necə ikiyüzlü, necə satqın, necə bunların işə yaramaz olduğunu artıq anlayıb. Sadəcə olaraq bu videolara baxıb Azərbaycan xalqı susqunluğunu mən anlaya bilmirəm. Bu günlərin bu videolar hər hansısa başqa bir ölkədə olsaydı, insanlar daha da şücaətlənərdi, daha da enerji onlara gələrdi, çıxardılar meydanda, daha da öz səslərini ucaldardılar ki, axı belə olmaz qadına qarşı, axı belə olmaz körpəyə qarşı, axı burada bir körpənin gözü qarşısında siz onun anasını tutursunuz, siz onun anasını tutmursunuz, siz o körpənin indidən psixologiyasını məhv edirsiniz, o körpənin psixologiyasını yerlə yesan edirsiniz. Mən buradan həmən qadına səslənmək istəyirəm ki, nə qədər ki, inşallah ki, bu gələcək zamanlarda siz bakarsınız, size karşı yine bu təzyiqlər artarsa, yine size zulümler artarsa, size karşı her hansısa bir baskılar olarsa, övladlarınızı götürüp gelip, bak size deyirəm, gelip her hansısa Amerika'da gedin yaşayın, Kanada'da gedin yaşayın, harada yaşayın. Bilirəm ki, Sevinç Hanım, benim yeniden bu dediğim bu sözü, özleri için bu yapıcılarda 700 min troll şəbəkəsi olan yapıcı ünsürler kəsəcəklər ki, bunlar deyirlər ki, gelin Amerika'da yaşayın, harada yaşayın. Yox, bəs öz ölkəsində bəs bir insana karşı ki, hörmət qoyulmur. Öz ölkəsində bir uşağın psixologiyası tamamen məhv olur. Anasını onun gözləri qarşısında tuturlarsa, bu uşaq nə etməlidir? Bu ana nə etməlidir? Qaçıb gedib hər hansısa başqa bir ölkədə sığınacaq alıb, övladından bərabər rahat yaşamağa haqqı yoxdurmu? Bu günlərin bizim analarımız nə qədər əziyyət çəkir? Bu gün bizim bazılarımız nə qədər əziyyət çəkir? Bu gün bizim qardaşlarımız, əmilərimiz, dayılarımız nə zülmlər görür? Və mən buradan canlı yayını izləyən insanlara da hayqırıram. Onlara da şiddətlə çağırış edirəm ki, 2000-3000 adam izləyir bizi. 1000 nəfər adam qorxursuz videoları bəyənməyə. Və bu qorxunun nəticəsidir ki, bu günlərim İlham Əliyevin kölələri, İlham Əliyevin troll şəbəkəsi, İlham Əliyevin ünsür yığını, İlhamın ətrafı insanların arasını batsın döyür. İnsanların anasına qarşı işgəncə verir. Körpələrinin gözü qarşısında ananı tuturlar, uşağın psixologiyasını tamamen məhv edirlər. Nədən qorxursan, vətəndaş? Nədən qorxursan sən? Ha? Sən bu videonu bəyənməyə qorxursan, meydana çıxmağa qorxursan, haqqını istəməyə qorxursan, evində danışmağa qorxursan, telefonu danışmağa qorxursan, hər şeydən qorxursan. Qorxa-qorxara gedərsən. İnsan ömrü 60 ildən, 70 ildən ibarətdir. 60 il. Onun 18 yaşa qədəri, üzr istəyirəm, məktəb dövrü olur, uşaqlıq dövrü olur. Ondan sonra 2 il sizin ömrünüzdən əskərliyi alır, hökumət oğurlayır, deyirlər, vətənə borc adıyından sizin ömrünüzdən 2 il oğurlayırlar. Sonra siz gəlirsiniz, əskərlikdən başlayırsınız, kölə kimi, hambal kimi işləməyə, neçə yaşınıza qədər? 60 yaşınıza qədər. 60 yaşdan sonra nə olur? Ya xərçəngə tutulursunuz, ya da ki, artıq da əldən düşmüşsünüz, ölürsünüz, gedirsiniz. Budur mu yaşam? Budur mu şərait? Bir insan belə yaşamalıdır. Ən azından bir insan ildə bir dəfə də olsun, gedib hər hansısa bir xarici ölkədə istirahat etməlidir. İl ərzində yığdığı depressiyanı, il ərzində o yaşadığı stresləri öz içindən çıxartmalıdır. Amma Azərbaycanda insanların stresinin üzərinə stres, depressiyasının üzərinə depressiya, insanların dərdin üstündə dərd, çor, nə bilim, zəhər, zəhrimar. Bu zəhəri, zəhrimarı Azərbaycan xalqı necə çıxartmalıdır?
Təbii ki, Azərbaycan xalqının çıxartmaq üçün bu qədər problemi içindən çıxartmağın bir yolu var. Azadlıq meydanı. Meydanlar, İlham Əliyevin devrilməsi, Mehriban Əliyevanın bu ölkədən rədd olub getməsi, Mehriban Əliyeva, Sevinç xanım, az öncə gözəl xatırlatdınız ki, sülhdən danışır, analıqdan danışır, insan haqlarından tanışır, mərhəmətdən danışır. Mehriban Əliyeva, sən görə bilmirsən ki, sənin düz iş yerinin böründə bu günlərim Azərbaycan qadını sürüyüb bu formada aparırdılar. Hə? Sən görmürsən, Mehriban Əliyeva görürsən. Arzu Əliyeva, sənə yazılan o Instagram kommentlərinə minlərlə ana, minlərlə qadın yalvarır ki, qurban olum, ayğın altında ölüm, Arzu, Leyla filan, bəs məkan, bəs bizim övladımıza yardım elə, filan elə, bəs məkan elə. Sən bunları duymursan, sən bunları görürsünüz, sadəcə olaraq bu xalqı görməməzlikdən gəlirsiniz. Bu xalqı siz hər hansısa bir heyvana mı bənzədirsiniz? Mən anlaya bilmirəm bunu. Hələ də özümdə sual yaranır ki, görəsən bunlar bu xalqı nəyə bənzədirlər? Qarışqa mı bənzədirlər? Nə bilim, nəyə bənzədirlər axı? Nəyə? Nəyə oxşadırlar? Amma nəyə oxşadırsınız, oxşadın. Bilin ki, əslində o heyvanlar siz özünüzsünüz. O ünsürlər siz özünüzsünüz. O şəxsiyyətsizlər siz özünüzsünüz ki, Azərbaycan xalqından bu günləri milyonlara oğurursunuz. Götürürsünüz özünüz üçün gedib Dubayda bahalı villalar alırsınız. Londonun ən yaxşı, ən gözəl mənzərəli yerində malikanlar alırsınız. Çox əfsuslar olsun, Sevinç xanım. Biz çıxırıq deyirik ki, Azərbaycan xalqı bunlar milyardlar oğurlayıb. Deyirli, prezidentin deyir xanımıdır. Deyirsən ki, İlham Əliyev oğrudur, quldurdur, banditdir. Prezident də deyil, elə olmalı deyil ki. Yox, elə olmalı deyil. Baxın da dünyanın başqa ölkələrinə. Baxın da John Biden'ə. John Biden indi Amerikan prezidenti olduğuna görə bütün Amerikan Washington özünə götürsün. Qızı nə bilim New York ştatını götürsün. Nə bilim hər hansı bir ştatı götürsün. Belə şey yoxdur. Sizin beyninizi yuyublar illər ərzində. Sizin bax hazırda biz beyninizin yuyulmasının qarşısını alırıq. Sizə biz ağıl vermirik. Ağıllı insanlarsınız. Amma lazım olan yerlərdə belə mövzularda hər kəs özünü aptallığa qoyur. Mitinqə çıxaq deyirsiniz. Yox, birdən tutarlar. Amma desəm ki, dən orada mit, orada həmən aksiyada pul paylılar hamı qaça-qaça edər. Siz pul mu istəyirsiniz? O mitikdən keçir o pul. Yaxşı yaşam mı istəyirsiniz? O mitikdən keçir. Azadlıq mı istəyirsiniz? O mitikdən keçir. Uşaq pulu mu istəyirsiniz? O mitikdən. Pensiya, nə deyim mən sizə? Neft gəlirlərindən pay mı? Hamısı o mitikdən keçir. Hamısı o mitikdə toplaşıb. Gedin o mitinglərə. Öz içinizdə olan kini, küdürəti, zəhəri tökün oradakı gələcək deyən Azərbaycan qurulanda daxilinizdə kin, küdürət olmasın. Mərhəmət olsun. İnsanlıq olsun. Şəxsiyyət pərəstliyi olmasın. Xalq pərəstliyi olsun. Mənə bu qədər, Sevinç xanım. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Mənim isə aldığım məlumata görə artıq aksiya zamanı tutulanlar hamısı sərbəst buraxılıb və ümumiyyətlə bu görüntülərdən sonra polis bölməsinə də yox, əksəriyyət elə sadəcə olaraq hadisə yerindən kənara aparılıb. Bu isə özü isə daha bir göstəricidir ki, rəhbərlik də bunun fərqindədir ki, və onlarla söhbət aparılır ki, nə etmək, nə istəyirsiniz ki, gələn dəfə aksiyaya gəlməyəsiniz. Bu, açıq aydın etirazlardan rəhbərliyin, hökumətin bir qorxu, təlaş keçirdiyinin göstəricidir və məsələn, belə bir yaxşı bir göstəricidir və siz danışdıqca da burada adamlar, izləyicilərimiz yazdılar ki, hər həftə aksiya. Yəni, hər həftə Azərbaycan vətəndaşı bilsin ki, Azərbaycanda belə bir aksiya vardır. Qoşulmaq olar, iştirak et, öz hüququnu tələb et və açıq aydın hökumət tərəfindən bir çaşqınlıq görmək. Əslində, bu zorakılıq özü də qorxunun bir əlbəttə ki, əlamətidir. Əgər qorxmursansa, qoy adamlar toplaşsın, öz sözünü desin, öz hüququndan istifadə etsin, sən də onları eşit və s. Amma biz sanki bir artıq institutlaşma da görməkdəyik. Yəni, o etirazsız, mitingsiz, aksiyasız Azərbaycana artıq bu etirazlar gəlməkdədir hər halda. Bugün 21 may aksiyası artıq bu qəbildən olan yaxın müddətdə olan artıq üçüncü mən hesab edirəm ki, uğurlu bir aksiyadır. Çünki dağıdılmasına baxmayaraq biz bir vətəndaş müqaviməti gördük, vətəndaş etirazı gördük və onun qarşısında yalnız dəyənəklə cavab verməkdən başqa çarəsi olmayan bir rəhbərlik gördük və əgər bu rəhbərliyin əlbəttə cəsarəti vardırsa, onun qarşısına çıxa bilər, onu eşidə bilər, onun üçün imkan
imkan verə bilər ki, o aksiyasını keçirsin, öz sözünü desin və o da ibrət dərsini çıxarsın. Ona görə də mən düşünürəm ki, bugün izləyicilərimiz bu dəhşətli görüntülərdə gördülər ki, uşaqlar axıl əhalidə daxil olmaqla polis necə qəddarlıqla davranırdı, amma görünməyən, amma müsbət bir dəyişikliyisə bundan ibarətdir ki, vəziyyət dəyişməkdədir və Azərbaycanda o etirazsız, mitingsiz, miting, hər hansı mitingin qadağan olunduğu bir ölkədə bu mitinglər artıq baş verməkdədir. Buyurun, son fikirləriniz varsa, buyurun, eşirik. Təşəkkür edirəm, Sevinç xanım. Həqiqətən də bir anları biz də dedik, yəni blogerlərdə siz də bax, indi məlumat verdiniz ki, heç kimi tutmurlar, heç kim əksinə, onlarla kompromisə gedir hökumət ki, nə verim sənə, hansı problemlərimi sənin həll edeyim ki, sən meydana çıxmayasan. Bax, budur. Amma o insanlar, mən belə düşünürəm ki, yəni, razılaşmasalar daha yaxşı olar. Yəni ki, biz kütləvi şəkildə, yəni biz özüm, fərdi problemlərimiz deyil. Biz bütün Azərbaycan xalqının problemləri maraqlıdır. Hökumət sənə birini verdi, 10 nəfərin bir problemini həll elədi, 20-nin. Ona görə o insanlar artıq meydana gəlmir. Artıq öz istədiklərini əldə ediblər. Amma bizə Azərbaycan xalqının bütün problemləri lazımdır. Tək sənin problemin həll olursa nə var ki? Mən sənin üçün miting eləmirəm. Mən Azərbaycan xalqı üçün miting edirəm. O rayonlarda yaşayanlar hardasınız? Rayonlarda əla yaşayırsınız? Hə? Sual edirəm də, siz günləri nəyə görə aksiyalarda iştirak eləməlisiniz? Niyə bu aksiyaları kütləvi şəkildə gətirmədiniz? Ancaq Bakıda yaşayanlar üçündür bu aksiya. Orxan gəlmişdi bəziləri rayondan. Mən görməmişəm, mənə atmayın bunlar, mən görməmişəm, ona görə də bilmirəm. Üzürlü saysınlar, əgər kimisə haqqına girirəmsə, yəni burada heç bir şey, qəbahət bir şey yoxdur. Mən görməmişəm, Məhəmməd bəy. Mən gördüyüm şeylərdən danışıram. Deməli, günləri Azərbaycan polisi də dərk edir ki, bəli, İlham Əliyev hakimiyyətdədir, mən günləri xalqıma qan uduzduramsa, bunun sabah mən cəzasını çəkəcəm. Eləntisi var, heç onu düşünmür. Elə bilir ki, bunlar ömürlü idilər də prezident, xeyr, heç kim diktatura, heç bir diktatura həyatda ömürlü qalmayıb. Günü bu günə kimi. Elə də istəyir İlham Əliyev. O da ömürlü olmayacaq, nə də onun ailəsi gəlməyəcək hakimiyyətə. Bunu real olaraq biləsiniz. Bu 2003 hadisələr kimi olmayacaq. 2003-də kimsə hə, nəsə insanlarımızı apardınız, qırdınız, kimsə nəsə elədi. Amma bu səfər eləntisi olmayacaq, bu səfər tam fərqli olacaq. Bəsdirin. Bu, indi dünya da o deyil. Artıq nə qədər inkişaf var, artıq nə qədər media açılıb. İlham Əliyevin dərisini boğazından çıxardarlar. Valla çıxardarlar. Bəs də İlham Əliyev, buna manipulyasiyanı elədin, bu oyunları oynadın, Azərbaycan xalqına ver yaşasın da, ya ver yaşasın, nefti, qazı ancaq öz sərvətiniz kimi istifadə edirsiniz. Bu Azərbaycan xalqı da yaşamaq istəyirdi. Bu Azərbaycan xalqı elə belə gəlmir ki meydana. İnsanların evləri əlindən alınır, məmur öz başnalığı, deputat öz başnalığı, nə bilmə, deputat aparı şəhidin, deməli, belə deyim də, qulağında araq soğudur. Bu nə hörmətsizlikdir, bu nə əxlaqsızlıqdır. Beləcə bir şey mi olar? Bunlar şəhidi o qədər ucuzlaşdırıblar ki, valla, billa, bu ondan xəbər verir ki, bunlar bizim millətdən deyil. Əgər Azərbaycanlı olsaydı, bilər o şəhidlər, bilər o şəhidlər, hansı ki, yadınıza gəlir də Lökbatan tərəfdə zibilxanalarda bastırılmışdı 18 şəhidimiz. Bütün media, bütün bizlər, onu çıxartdıq, bəyan elədiyi jurnalistlər, sağ olsunlar, dünya təşkilatlarına yazdı, ora, bura, hər yerə İlham Əliyevi məcbur elədiyi ki, sən orada dəyişməlisən, Fəxri Xiyabana aparmalısan. Və ondan sonra o addımı attılar. Biz istəsək, eləyə bilərik də bunu. Tək burada oturan qardaşlar, ya Sevinç xanım, bunun öhdəsindən gələ bilməzək, biz azıq. Buna kütlə lazımdır. Sən gəldin 1 milyon ora ki, ya 2 milyon ki, o polis gəlsin sənin hər vətəndaşını bayləsində qoysun aparsın. Görüm, apara bilər 1 milyon, 2 milyon olanda o etirazçılar. Erməniləri bəyənmirsiniz. Allahın dostu, mən erməniləri tərifləmirəm, bir şey eləmirəm. Sadəcə olaraq erməniləri bəyənmirsiniz. Ermənilərin apardığı mitinglərə baxın. Gürcüləri bəyənmirsiniz. Özünüzü ən patriot hesab edir. Gedib gürcülərin bir apardığı mübarizələrə baxın. Görün, mitingi necə edirlər.
sizden de qat-qat azdılar. Sizdə bizim ölkədən də qat-qat zəifdir iqtisadiyyatları. Çox zəifdir bunların. Amma nə olsun? Birlikləri var. Bizim birliyimiz yoxdur. Bizim şəxsi qeyrətimiz var. Milli qeyrətimizi İlham Əliyev alıb əlimizdən. Kim deyir ki, mənim milli qeyrətim var? Çıxaydı meydana. Göstərəydi milli qeyrətini. Deyərdi ki, ay polis, sən mənim vətəndaşımı, sən mənim Azərbaycanlı anamı ya bacımı niyə aparırsan? Hə? Nə səbəb aparırsan? Kim sənə bu haqları verir? Yoxdur da qardaş. Biz ancaq şəxsi qeyrətimizdən danışa bilərik. O şəxsi qeyrətində o ancaq sənin evində lazımdır. Sənin gərək birinci milli qeyrətin ola. Əgər sənin milli qeyrətin yoxdursa, sənin şəxsi qeyrətin də yoxdur. Birinci milli qeyrətdir. İnsanı insan edən. Sən birinci vətənini sevməlisən. Onun bayrağını sevməlisən. Ondan sonra onun vətəndaşlarını sevməlisən. Sonra özünküləri. Amma yoxdur bizdə. Niyə? Çünki alıblar əlimizdən. Beynimizi yublar. Kimisə anasını aparırlar. Mənim neyimə lazım? Düşünmür, bu sabah mənim də anam ola bilər. Kimisə bacısını aparırlar. Deyir, düşünmür bu insanı ki, mənim sabah bacımı apara bilərlər. Yoxdur da ölmüşük. Yasamala girdilər. Həyat yoldaşının yanında ərini nətər deyim, çılpaq şəkildə apardılar. Amma bundan qalxmayan xalq, bu rəziliyə susan xalq, siz gözləyirsiniz ki, sabah nəsə başqa bir filfulə eləyib çıxacaq ortaya. Yox, valla çıxmayacaq. Yox. Bunlar deyir ki, biz o dikilən heykəllər var, dəyəri 5 milyon, 7 milyon, görbəcorun heykəlləri dikiblər Azərbaycan xalqının pullarına. Hansı ki, onlar bir gün domino daşı kimi aşacaq. Görün ki, o heykəlləri nə qədər dikiblər, görün nə qədər ailə, nə qədər uşağın haqlarına giriblər, bunlar. Görün uşaqlara nə qədər qurmaq olardı ya Azərbaycanda. Yusul ala qədər düzətmək sosial hesabına. Eləmək olmazdı mı? Olardı. Təşəkkür edirəm sizə. Ona görə də büyürlər mi? Akşı olubsa her şeyde belə deyil de. Geri Azərbaycan xalqı. Bəzi əlavələr eləyək. Bəzi əlavələr eləyək. Bəli, buyurun. İmamədin bəyən, məni yayımına girməyin, İmamədin bəyə danışsan, ən sonunda mən çıxış eləmək istəyirəm, ondan sonra İmamədin bəyə, buyurun. Yox, mən yayım zat söhbətliyim, burada hər şey yoxdur. İlham Əliyevə sadəcə demək istəyirəm ki, İlham Əliyev qışı var, soyuğu var, bu dünyanın zəlzələsi var, fikirlər, istinin soyuğu var. Nə bilim, indi özün səndə nəfəsin almaq forması var, vermək forması var, heç kimin heç nə heç kimdə qalmır, ey polislər. Özünüzə, ailələrinizə qorxutmaq üçün demirəm, yazığınız gəlsin, yazıqsız. O balalarınızı, o gənc körpələrinizi o qədər təhqir etdirməyin, söydürməyin. İnsanlığınız olsun, insaniyyətliyiniz olsun, Azərbaycan vətəndaşısınız. Azərbaycan polisinin yaxşıları olduğunu mən yaxın günlərdə bir dənə verilişdə sizə sübut eləyəcəm ki, elə oğlanlar olacaq ki, baxacaqsınız, buradan sizə söz verirəm, həmin mundirini çıxardıb atacaq. Mən bir neçə polisi tanıyıram və buradan da onu Azərbaycan xalqına göstərəcək. Mən təşəkkür edirəm sizə, Səniş Məndə. Mən sizə təşəkkür edirəm, əslində əvvəlki aksiyalardan sonra belə olmuşdu və topa-topa öz ərizəsini verən idarələr də olmuşdu. Mən əminəm ki, əlbəttə bu təmayül, bu trend davam etdikcə hər həftə ya hər iki həftədən bir mütəmadi bir aksiyalar olduqca bu dəyişim də baş verəcək. Yəni, ictimai qınaq yenə də öz işini görür. Yəni, burada danışan biz olsaq da düşünən vətəndaşlarımızdır ki, nəyə görə 21-ci əsrdə sən öz ölkəndə, öz məmləkətində, öz vətəndaşın başına bu oyunları, bu divanı açmalısan. Ona görə də buna etiraz, buna müqavimət, tüpürmək, cirib tullanmaq, imtina etmək, yəni həmin o qeyri-qanuni əmrləri tabi olmamaq, bu proses artıq getməkdədir. Biz bundan əvvəl də bu cür istefaları görmüşük və əminəm ki, bu müqavimət gücləndikcə onların da sayı artacaq. Buyurun, Manaf bəy və... Sevinç xanım, bir şey də əlavə eləyəm mi? Yeni qərar qəbul eləmişik. Deməli, mayın 28-i hər kəs Noxanda yerləşən ulu öndərimiz Rəsulzadənin abidəsini ziyarət eləməyə çağırırıq.
Ulu önderimiz zaten Azerbaycan'da bir tane, ulu önderimizin sadece bir tane abidesi var, o da Novxanda'dır. Orada her yıl polisler maneler yaradır, kameralar yerleştirirler. Sanki görün bunlar Resulzade'nin heykelinin abidesinden böyle korkurlar ki. Onun etrafından yüzlerle kamera yerleştirirler. Bir de Resulzade ne bileyim kabirden çıkar gelir İlham Aliyev boğar. Yani bundan başka bugün o polislerin hansı ki o siz düzgün gedeleriniz. Korkurlar ama İlham Aliyev artık uşak kalmıştı. Artık uşaktan da korkurlar bunlar. Yani bu kadar az kalgın. Bunlar bu kadar korku içindedir. Niye ki? Eğer korkmasınlar bugün Ulu Önder Resulzade'nin abidesinin etrafında yüzlerle kamerayı yerleştirmezler. Veyahut da bugün polisler balaca uşakları bile tutup maşına basmazdılar. Bunlar bu kadar korku içindedirler değerli vatanlar. Ona göre sadece biz bunların üzerine gitmeliyiz. Korkmamalıyız. Görürüz o bir tane mesel var ya, yani lehvesi halkımızdan uzak. Deyir o ite deyirler, deyir niye şey edersen, yürürsen deyir korkuduram. Deyir bak kuyruğun niye bulursan deyir korkuram. Azerbaycan hakimiyeti bu cündedir. Sadece hürür korkutmakla meşguldur. Valla beledir. Gerçek budur. Sadece bunları bir böyle o böyle diyeyim de emelli baş iti kovan kimi kovmak lazımdır. Bunların üzerine gitmek lazımdır. Bunlar acizler, bunlar korkaklar. Bunların bir atımlık barıdı var. O barıt da bitirdi. İlham Aliyev'in o barıdı da bitir. Ve o dediğiniz polis meselesine. Ben öyle bir polis görmek istiyorum ki hansı ki biz Belarus'ta gördük, Ukrayna'da gördük, diğer Ermenistan'da böyle gördük ki o polis meydanda, halkın yanında pagonlarını çıkarttı, keçdi xalqın tərəfinə. Bax, biz belə polis görmək istəyirik. Bax, onda deyəcəm ki, hə, Azərbaycanda həqiqətən şərəfli, namuslu polis varmış. Amma biz bunu, mən şəxsən bunu görmürəm, nə qədər ki görmürəm, mən belə başa düşürəm ki, Azərbaycanda həqiqətən də şərəfli, namuslu polis yoxdur. Ümumiyyətlə, şərəfli, namuslu insan o formanı geyinib Azərbaycan hakimiyyətinə, xalqın qanını içənlərə xidmət eləməz. Çünki onun da evində uşağı var, onun da evində anası var, onun da evində bacısı var, atası var. Yəni bu qədər. Azərbaycan polisi, özünüzü ələ alın. Əgər sizdə bir balaca kişilik, namus, qeyrət deyilən bir şey var. Və onu da unutmayın ki, bu hakimiyyəti, bu quldur, oğraş hakimiyyəti, bu nə bilim, qan içən hakimiyyəti siz ayaqda saxlayırsınız. Sizlere göre bunlar ayaktadır. Siz bir balaca hareket etseniz bu zaten bunlar ümitlerini itirecekler. Görecekler ki bizi ayakta saklayan polisler bile halkın tarafına geçti. Ve neticede her şey halkın xeyrinə olacak. Teşekkür ederim. Teşekkür ederim. Ben hissederim ki bir saat artık bitir. Çünkü biz söz sevdeleşmiştik bir saat ərzində. Neler demeyecek? Yani bir şey əlavə etmək istəyirəm mümkünsə. Bir dəqiqə var. Buyurun, buyurun. Burada bəzi insanlar yazırlar ki, o qadının abur həyası olsaydı uşaqla etiraza çıxmazdı, uşağın aparmazdı etiraza. Mən də həmin insanlara səslənmək istəyirəm ki, ola bilsin ki siz övladınızla evinizdə rahat masa arxasında oturursunuz, nə bilim, antrikot yiyirsiniz, krokodil nə bilim qızartması, nə bilim qoyunu taxırsınız, şişə ola bilər sizdə. Amma o xanımın evdə çörək almağa pulu yoxdur. Bunu başa düşmək lazımdır. Nə deməlidir? Övladını evdə qoymalı ki, bala oturacından sən ölgünə, anan gəlsin orada həbs olsun. Gətirib ki, övladın görsəsin ki, ey prezident, ey vice prezident, okay. Ey nə bilim daxil işlər naziri, ey nə bilim filan kəs o filan kəs, görgünə, balam acından ölür. Sənin balan kimi krokodil qızartması yemir. Sənin balan kimi qudurğanlıq eləmir, dollarla hər hansısa bir samavar yandırmır. Bax, ey sən o sözü yazan şərəfsiz, alçaq, namussuz insan, bunu düşünməlisən sən. Ey ləyaqətsiz insan, sən bunu düşünməlisən. Bilməlisən ki, Ziya Məmmədovun övladı deyil o, Ziya Məmmədovun nəvəsi deyil, Kamaldin Heydərovun, Rövnəq Abdullayevin nəvəsi deyil, aylıq geçsin 17 min azeyin geçsin şeyə, acizənə, liseyinə pul ödəsin. Onun evdə övladının, balasının qarnı acdır, yeməyi yoxdur. Məcbur dövladını çıxartmağa və bunu başa düşün ki, bütün dünyada bu normaldır. Amma Azərbaycana qeyri normaldır. Niyə? Çünki sən vətəndaş, sən o şərəfini 5 manat, 3 manat satmış insan gedib həmən qadının yanında durub ona dəstək dura bilmədin. Deyə bilmədin ki, xanım gözün, sizin övladınız ilə mən həbs olunum. Sizin yerinizə mən həbs olunum. Eyb yoxdur. Sən bunu deyə bilmirsən, bu gün həm çıxıb bura trolluq edirsən.
Ağır olsun 200 insanlara, ağır olsun bətənini satanlara, ağır olsun ləyaqətsiz insanlara. Məndən bu qədər sevinç qan. Təşəkkür edirəm. Təşəkkür edirəm hamınıza və minnətdaram 28 may xəbərini anons etdiyiniz üçün. Çox sağ olun, uğurlar. Mən isə istərdim ki, sonda biz bu xanımı bir daha izləyək. Mən əslində əsə şübhə etmirdim ki, belələri tapılacaq. Onlar deyəcəklər ki, sənin nə işin var ümumiyyətlə aksiyaya gedirsən? Sənin nə işin var ümumiyyətlə arvad xeylağı sən küçəyə çıxırsan? Hələ uşaqlarımı da yanıva alırsan? Mən əslə şübhə etmirdim ki, belələri də olacaq. Olmaması mümkün deyil. Biz hər halda öz mentalitetimizi də bilirik. Amma burada əlbəttə ki, qəsdən mən Facebookumda gördüm ki, nə qədər trollar orada düzülüb bu barədə yazmaq üçün. Ona görə ki, səbəb çox sadədir. Bugün Azərbaycanın qeyrətini çəkən bir xanım biz gördük. Öz balalarla durub gəlib. Həyatda bunu mən bir ana olaraq bilirəm. Ana üçün övladdan daha qiymətli bir şey yoxdur. Və sən öz balanı da yanına alıb gəlirsənsə, bu deməkdir ki, sən həqiqətən də dərdin böyükdür. Sənin için yanır. Sən deməli olduğu deməlisən və sənin gözün artıq heç nədən qorxmur. Bugün biz məhz bu səhnəni gördük. O cavan anaları balaları ilə bərabər o aksiya, itiraz aksiyasına gələn və onlar bugün vətənin qeyrətini çəkirlər. Onlar bugün bizim qeyrətli xanımlarımızdır, qeyrətli vətəndaşlarımızdır. Bəli, onların yerində bizim qeyrətli oğullarımız da ola bilərdi. Onlar hələ hərbi uniformasını geyinib də gələ bilərdi. Qazilərimiz də ola bilərdi. Şəhid analar da ola bilərdi. Bugün biz tanımadığımız bir qeyrət təcəssümünü gördük. Bəli, mən də bu xanımın adını bilmirəm. Yaxşı olardı ki, yazsın da bizə, tanıyaq da, hamımız da tanısın bu xanımları. Amma bugün onlar bir ölkəyə qeyrət nümayiş etdirdilər. Əgər ana öz balasını alıb gəlirsə, bu deməkdir ki, bu Əliyevlərin sifətinə tüpürməkdir. Tüpürməkdir ki, sən məni qorxudursan, sən mənim pulumu vermirsən, sən mənim haqqıma girirsən, yeyirsən, sən məni aldadırsan, amma sən bir şey etməyə heç vaxt müvəffəq olmayacaqsan, sən məni qorxuda bilməyəcəksən. Bax, bu həmin o azadlıqdır ki, həbsdə olan bir şəxs azadlıqda olan birindən daha azad ola bilir. Bax, bu həmin bu həbsxanada, Azərbaycan adlanan həbsxanada bugün biz bir azad vətəndaş gördük. Bəli, o bugün qadındır və bugün o anadır və hətta bu balalarını belə yanına salıb meydana çıxan bir anadır. Mən həqiqətən bu görüntüləri gördüm, kövrəldim və eyni zamanda fəxir və qürur hissi keçirdim. Sən bu vətəndaşların başına nə oyunlar açacaqsan, nə qədər onu dəyənəklə döyəcəksən, nə qədər qorxudacaqsan, qorxmur bu vətəndaş. Və bugün Azərbaycanın sözünü bizim hələ adını bilmədiyimiz bu xanım dedi. Mən istəyirəm ki, biz bir daha bu xanımı görək və tanıyaq. Siyasəti qara günlüdür. Bu uşaqlar nə iş, bu uşaqlar ölkəni idarə etməyə bacarmır. Siyasəti qara günlüdür. Bu uşaqlar nə iş, bu uşaqları biz saxlamaq üçün nə iş tapa bilərik, nə bir köməklik tapa bilərik. Bəli, təəssüf ki, biz onun ad soyunun adını və soyadını da bilmirik. Amma hər halda etdiyini də gördük. Şəxsən mənim üçün o ilin qəhrəmanı adına layiq bir şəxsdir. Dediyim kimi, öz balaları ilə bu qudurğan, bu azğın, bu vəhşi və qəddar rejim nümayəndələrinin qarşısına çıxan bir ana. Məncə bundan daha təsirli bir alət tapmaq çətindir. Azərbaycan xalqını meydanlara çıxartmaq, ayağa qaldırmaq və bugün meydanlara çıxmaqdan imtina edənləri, özlərini kənara çəkənləri utandırmaq üçün. Bəli, biz burada dönə-dönə siyasi partiyaların da adlarını çəkirik. Şəxsən mənim üçün bu görüntülərdən sonra bu meydana gəlməyən, bu meydana qatılmayan, öz üzərinə çağırış etməyən bir kəs müxalifət deyildir, müxalifət lideri deyildir. Qoşulmursunuzsa, niyə özünüz günü çağırmırsınız? Özünüz günü çağırmırsınızsa, belə bir aksiya olduğu halda sənin vətəndaşın, sənin anan
öz balasıyla belə bu aksiyaya qoşulursa, sən nə haqla özünü kənara çəkirsən və bundan sonra özünü müxalifət adlandıra bilirsən. Bütün bunlar haqqında düşünməyə dəyər, amma artıq yeni bir vaxta təyin olundu. Açığı, mən 28 maya aksiya təyin olunsa da, olunmasa da, onsuz da sizə çağırış edəcəkdim və onsuz da hesab edirəm ki, aksiya olmasa da adamların meydana çıxması üçün vacib səbəblər vardır. 28 may Cümhuriyyət günümüzdür. Olmayan, ayaqlar altına atılan bir cümhuriyyət günü. Bəli, hətta özünü cümhuriyyətçi kimi adlandıranların təsəvvürü yox. Yaratmış olduğu həmin o cümhuriyyət yox. Bizim bildiyimiz, tanıdığımız və bərpa qurmaq istədiyimiz bir cümhuriyyət naminə biz bugün 28 mayda küçəyə çıxmalıyıq. Həmin o qadağan edilən rəsulzadələrlə, həmin o satqın çıxarılan bizim atalarımız və babalarımızla və 28 mayda arxada qalacaq, amma əminəm ki, bu müqavimət, bu etirazlar bundan sonra davam edəcək. Ona görə də baxmayın ki, bu aksiyada siz gözlədiyimizdən yaxud görmək istədiyimizdən hələ ola bilsin ki, daha az bir kütlə görməkdək. Amma bugün bu qadağaları, bu tabuları qıran cəsarətli bir şəxslər görməkdək. Ona görə də onların qədrini bilməli, onların minnətdar olmalı və onların ətrafında birləşmək borcumuzdur. Bugün analardır Azərbaycanı dəyişən. Əminəm ki, sabah onların sırası daha sıx və böyük olacaq. Salamat qalın.